Bismillahirrahmanirrahim. Elhamdülillah. Və salatu və selamu alə Rasulillah. Bu 15 dərsdən ibarət kursumuzun məqsədi ərəb dilinin əlbəttə ki, bütün qrammatikasını əhatə etmək olmayacaq, amma məqsəd odur ki, ərəb dilinin asan və öyrənilə biləcək dil olmasını sübut etmək və bunun başlanğıcını sizin üçün asanlaşdırmaqdır. İnşallah, yəni Allah müvəffəq eləsin, başlayaq. Baxaq, Azərbaycan dilində cümlələrə baxın. Allah xaliqdir. Muhammed peyğəmbərdir. Zeyd salihdir. Bax, bu tipdə cümləni ərəbcə necə qura bilərəm? Yəni, Azərbaycanlı olaraq bizim üçün ərəb dili o baxımdan rahatdır ki, Azərbaycan dilində ərəb mənşəli sözlər çoxdur. Allahu xaliqun, xaliq sözü bizdə də var. Allahu xaliqun, Allah xaliqdir. Muhammedun nəbiyyun, Muhammed nəbidir, yəni peyğəmbərdir. Zeydun salihun, Zeyd salihdir. Ərəb dilində bax, bu cümlələr bu cür qurulur. İndi baxaq bu xüsusiyyətlərə. Necə ki, Azərbaycan dilində də Allah xaliqdir. Mübtəda xəbər. Muhammed peyğəmbərdir. Bu da mübtədadır. Peyğəmbərdir, xəbərdir. Kim Zeyd? Necədir? Salihdir. Cümlədə nədən söhbət edilir? Ona deyirlər mübtəda. O mübtəda haqqında nə xəbər verilir? Nə deyilir? Ona deyirlər xəbər. Ərəb dilində də həmçinin. Allahu, Allahın adı, o söz mübtədadır. Xaliqun xəbərdir. Muhammedun mübtədadır. Nəbiyyun xəbərdir. Zeydun mübtədadır. Salihun xəbərdir. Mübtəda və xəbər, yəni bu tipdə cümlənin qurulmasının xüsusiyyəti odur ki, hər ikisinin sonunda dammə olmalıdır. Hər ikisinin sonunda həm mübtədanın, həm xəbərin sonunda dammə olmalıdır. Damməni keçmişik də. İndi əgər burada Muhammedun tənvin dammədir. Çünki Muhammedun sözü tənvin dammə ilə qurtarır. Tənvin dammə nədir? Ya iki dənə dammə belə yazılır, ya belə yazılır. Biraz Quranda biraz da fərqli yazıla bilir. Allahu, yəni bu söz tənvinlə bitmir, təkcə dammə oldu. Zeydun tənvinlə bitir, ona görə tənvin dammədir. Xəbər isə tənvin dammə iləndir. Xaliqun, nəbiyyun, salihun. Yəni, bu tipdə cümlələrin qurulması belədir. Həmçinin bu cümlənin bir başqa xüsusiyyəti də var. Bu cümlədə mübtəda bizdə, yəni həm mübtəda, həm xəbər damməli halda olmalıdır. Yəni, ərəb dilində isim, yəni bizdə neçə hal var? 6 hal. Amma ərəb dilində 3 hal var. İsmin 3 halı var. Birinci hal əsas olan əlamətdir, sözün sonundakı dammədir. İkincisində əsas hal fəthədir, üçüncüsündə də əsas hal sözün sonundakı kəsradır. Yəni, bundan biz inşallah qayıdacağıq. Əsas, daha ətraflı bu barədə olacaq. Əsas sizə indi nə bilmək lazımdır? Həm mübtədanın, həm xəbərin sonunda dammədir. Həmçinin mübtəda müəyyənlikdə olmalıdır. Xəbər isə qeyri-müəyyənlikdə olmalıdır. Bu nə deməkdir? Ərəb dilində müəyyənlik və qeyri-müəyyənlik anlayışı var. Azərbaycan dilində belə anlayış yoxdur. Məsələn, İngilis dilində var, amma Rus dilində yoxdur. Yəni, qeyri-müəyyən o deməkdir ki, hər hansı bir, məsələn, hər hansı bir ev. Hər hansı bir ev demək üçün biz deyirik beytun, sonunda tənvinlə. Beytun. Amma müəyyən bir evdən söhbət gedirsə, biz o sözə əlifləm əlavə eləməliyik. Əlif, ləm. Əlifləm əlavə edəndə
sözün sonundakı tənvin düşür. Yəni artıq un yox, təkcə u qalır. Un yox, təkcə u qalacaq. Əl-beytu. Əl-beytu. Yəni bax bu əl, əlif, ləm bildirir ki, bu müəyyən bir evdir. Və bizdə mübtəda müəyyən olmalıdır. Muhammedun deyəndə əlbəttə ki, müəyyən olur. Çünki Muhammed öz-özlüyündə biz başa düşürük ki, hə, Muhammed adında bir oğlan. Müəyyən bir adamdır. Zeydun, müəyyən, yəni Zeyd adında bir oğlan tanıdığımız. Ona görə onlara əlifləmə ehtiyac yoxdur. Amma adi sözlərdə biz əlifləm əlavə eləməliyik. Xəbər isə qeyri-müəyyənlikdə olmalıdır. Yəni əlifləmdən olmalı deyil. Əl-beytu kəbirun, ev böyükdür. Bir başqa cümləyə də bax. Məsələn, nəbiyyun. Nəbiyyun peyğəmbər. Mən indi demək istəsəm ki, peyğəmbər salihdir. Peyğəmbər məndə mübtəda olacaq axı. Yəni onu hər hansı bir peyğəmbər demirəm. Deyirəm ki, peyğəmbər salihdir. Ona görə orada əlifləm əlavə etməliyəm. Əlifləm əlavə etdim, oldu ən-nəbiyyu. Bax, burada fikir verin. Tənvin düşdü. Nəbiyyun. Ən-nəbiyyu sonunda n olmayacaq. Yəni bir dənə dammə yazılır. Ən-nəbiyyu mübtəda oldu müəyyənlikdə. Salihun tənvinlə qurtardı. Xəbər oldu qeyri-müəyyənlikdə. Yəni əlifləmsiz. Bir neçə cümləyə də baxaq. Baxaq bunların sonluqları necə olacaq? Ammar, Ammar, yəni adam adıdır. Ammarun sonunda tənvin qoyduq. Çünki onsuz da bilirik ki, müəyyən bir ammardır. Salihun xəbər tənvinlə, unla. Əl-kitabu, yəni kitab mübtədadır, ona görə müəyyən kitab olmalıdır. Və ona görə də sonunda tənvin yox, əlifləmlə tənvin bir yerdə heç vaxt olmaz. Ona görə sadəcə dammə qoyduq. Əl-kitabu kəbirun, xəbər unla, tənvinlə. Zeydun kəbirun. Kitab böyükdür, kəbirun böyük. Zeyd böyükdür, kitab böyükdür, Ammar salihdir. Həmçinin bunu yəqin ki, siz ərəb dilini, Quranı oxumağa öyrənəndə keçmişdiniz ki, əl özündən sonra 14 hərf var ki, onlara birləşəndə ləm oxunur və 14 hərf var ki, onlarda ləm oxunmur, növbəti hərf məsələn şəddələnir. Və bunu bu hərflərə deyirdik şəmsi, qəməri hərflər. Yəni bu düzdür, qrammatika ilə biraz əlaqəlidir, amma buna artıq keçmisiniz. Bax, birinci dərsə bu qədər. İndi biz verilən sözlərlə çoxlu cümlələr qurmağa çalışacağıq inşallah.